Sevinç Musayeva bu yayı harda dincəldi? Sevinç Musayeva bu yayı əslində heç dincəlmədi. Amma belə Pirşağı bağlarında, biraz öz ailəmizlə, anam, atam, mən, bacım, Pirşağı bağlarında biraz yüngül var, onu dincəlmək deməzdik. Sadəcə biraz beynimizi sakitləşdirdik dəniz kənarında və zaqar aldım. Sevinç Musayeva, sifət nədir? Sifət çox mənalıdır əslində, bunu başa düşən artıq düşdü sifət nədir? Sifət əslində insanın, əgər insanla gedirsə, söhbət daxili aləminin üzgüsüdür. Amma nitq hissəsi sifət? O da var, nitq hissəsi sifət, amma bizim bu show biznesə o qədər show biznesə sifətlər var ki, ona görə mən həmişə sifət deyəndə... Hansı seriala baxırsan? Mən seriallara baxmıram. Niyə? Çünki hətta bizim evdə bacımla anam seriala baxanda əsəb keçirdirəm. Çünki bu seriallar bütün insanın işini elə bir ki, geri atır. İlk baxışdan sevgi inanırsan? Bir dəfə baxdı, aşıq oldu. Riyaziyyat sözündə neçə hərf var? Riyaziyyatda xoşum gəlmir, riyaziyyatda nəmişəm mən, irizləmişəm. Deyəm, babu. Riyaziyyat. 10. 10 hərf. Dəqiq. Riyaziyyat. 10. Hansı sualdan bezmisən, ümumiyyətlə? Ümumiyyətlə, mən, məsəl üçün, bir... Show biznes əhli olmayan bir məkana düşəndə başlayırlar mənə show biznesdə. Filankəsin doğrudan, bax, o suallardan doğrudan bezirəm və özüm də doğrudan bilmirəm, heç bilmirəm nə baş verir. Mənə onlar çatdırırlar əslində xəbəri. Deyirəm, valla, siz bilsəz mənə deyərsiniz, çünki mənə maraqlı deyil başqasının problemi. Amma başqasının həmişə sevincinə sevinmişəm. Yaxşı sözdür ya. Başqasının sevincinə həmişə sevinmişəm. Sevinç Musayevadan gülmək onların tamaşaçıları üçün gözəl bir lətifə. Ayda, lətifə. İnanırsınız, mən nə qədər lətifə bilirəm, amma heç biri yadımda qalmır. Mənim yanımda o qədər lətifə danışırlar ki, dinləyirəm, bax, lətifə dinləməyə də xoşduram, amma heç vaxt yadımda qalmır. Ona görə mən bir dənə lətifə danışa bilərəm sizə, bax, bu yadımda qalıb nədənsə. Deməli, üç dənə, bir dənə kör olur, bir dənə skelet olur, bir dənə də çolaq olur, üçü də gedirmiş, birdən kör deyir ki, Uzaqdan kimsə gəlir, çolaq deyir ki, gəlin qaçaq, skelet deyir ki, ətimi tökməyin. Belə bir şey olur. Yaxşı ki, bu yadımda qalıb, amma doğrudan yadımda qalmır, lətifələr yadımda qalmır. Tamaşaçılarımız üçün Sevinç Musayeva canlı olaraq nəsə ifa edə biləcək, yoxsa yox? Niyə ki, ifa edə bilmərəm? Buyurun. Elə mən qar dənəciklər mahnımla ifa edəyim, çünki çox sevirəm o mahnını. Qar dənəcikləri yuxulu şəhər, qaranlıq tünlərdə azır yad SMS-lər. Günəşi gözlərindən aldın, qorumağı bacarmadın, sənsiz arzularımı sındırdım. Payız bitir. Qış gəlir, özə deyirlər ki, bu mövsüm çox sərt qış olacaq. Hər mövsümün öz gözəlliyi var, o olmalıdır. Elə bu mahnım da qoy elə qarşıdan gələn qışçın, qışa hazırlaşan, qışa ən çox qışa sevinən məni kimi, qışa sevinən insanlara hədiyəm olsun. Sevinç Musayevadan noyabr ayında olan hava proqnozu idi.